منم بیت الحرم قدری مقدس او تورپاق کربلادر منم بیت الحرم قدری مقدس او تورپاق کربلادر او تورپاقدان کدر هیت اسکی olmaz adı için neyin var? Bu mektepten çıkan erler, erenler Ali'den ders aldılar. Bu mektepten çıkan erler, erenler Ali'den ders aldılar. Hüseyin'in nur cemalını seyredenler Ali'den ders aldılar. Susuz Allah'a öz canım verenler Ali'den ders aldılar. Bu yolda kim öler sınmaz, eğilmez sütun-i mümtezadır. Menem beytül herem gadri mügaddes o torpak kerbeladır. O torpağdan kədər heç əski olmaz, adı üçün neyinə var? Yolundan dönməz adil kəslər əsla, ədalət bir hədəfdir. Yolundan dönməz adil kəslər əsla, ədalət bir hədəfdir. Hüseyinə kim tərəfdir, dərk edir ki, o Allah'a tərəfdir. Əgər min yol ölüb bir də dirilsən, denən ölmək şərəfdir. Nədir bir can Hüseyinin məzhərində, ona min zan fədadır. Mənə beytül hərəm qədri müqəddəs, o torpaq kərbəladır. O torpağdan kədər heç əski olmaz, adı üçün neyinə vardır. Ölür dünya xəcalətdən qoyulsun, ölür dünya xəcalətdən qoyulsun, əbəlfəz ancaq ölməz. Onun qəlbin gözü ilə kim görərsə, o göz dünyanı görməz, odur Babəl Həvayiz, sən buyur gəl, denən ki, ya Əbəl Fəz, adın zikr edib göz yaşı töksün, o dərdin üçün dəvadır. Mənəm beytül hərəm qədri müqəddəs, o torpaq kərbəladır. Şəhid olmaq muradından olanlar, Allah hər kəsə şəhidliyi nəsib eləsin. İmam Hüseynin məktəbini tanımayanlar, valla billa şəhid ola bilməz. Şəhid olmaq muradından olanlar, gərək Mövlaya baxsın. Şəhid olmaq muradından olanlar, gərək Mövlaya baxsın. Əgər bir bazı qardaşım itilsə, dönüb kübraya baxsın. Ana evladların qurban edibsə, xanım Zəhraya baxsın. Bu məktəb intihalsız zövqlər üçün müqəddəs iqtidadır. Mənə beytül hərəm qədri müqəddəs, o torpaq kərbəladır. O torpaqda kədər heç əski olmaz, adı üçün neyinə vardır. Bərəklər ağ kəfənlərdən nişandır, beşi bənzər məzarlar. Bərəklər ağ kəfənlərdən nişandır, beşi bənzər məzalər. Müqəddəslər bu dünyadan közündən, deyildirmi işarə,
Gələr gün sən də dünyadan gözəlsən, yetərsən bəsliyarə, səbuhi indidən gör ki tədarük, bu dünya bivəfadır. Mənə beytül hərəm qədri müqəddəs, o torpaq Kərbəladır. O torpaqdan kədər heç əski olmaz, adı üçün Neynəvadır. Allah şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur edəsin inşallah. Mən istəyirəm bir şey oxuyayım Həzrətləri Rəsulullah. Bu ilə də yaşanmaçlar. Əli Allahın aslanı, Əli Həmdərdi Peyğəmbər. Əli Allahın aslanı, Əli Həmdərdi Peyğəmbər. Əlidir ləşkəri həqqin, məqamın qaldıran sərvər. Əlidir natiqi Qur'an, Əlidir şafi məhşər. Əlidir heydəri kərrar, Əlidir savqi qovsər. Rəsulab bi nəzir nahib, Əli ibni Əbu Talib. Əliyə hər kim aşiqdir, Münəvvər mahə aşiqdir. Situni qəsri İslamə, Müzəffər şahə aşiqdir. Əliyə hər kim aşiqdir, Rəsulullahə aşiqdir. Rəsulullahə aşiq kimsələr, Allaha aşiqdir. Bu hər vacibdə bir vacib, Əli ibni Əbu Talib. Müsadi yara getmişlər, Rəhi əv yara düşməzlər. Dağa biçara çıxmazlar, Sörə əvvarə düşməzlər. Əlinin dalmənin tutmuşlar əslardarə düşməzlər. Əli eşqində yanmış kimsəsizlər, Narə düşməzlər. Çıxar məhşər günü sahib, Əli ibni Əbu Talib. Əli kimdir? Əli kimdir? Əli məqlub edilməz bir qəzənfərdir. Əli bir başqa dəryadan çıxan bir başqa cohərdir. Əli eşqin səmasında doğan xurşidə bənzərdir. Üzü şəhri Mədinə zirvəgahından münəvvərdir. Kəmalı Kəbədən zazib. Əli ibni Əbu Talib. Səbuhi sən də hazırlaş, gələr bir gün əcəl qalib. Əcəl qalib gəlincə, sən bazar ki nəfsə gəl qalib. Yəni öz nəfsinə qalib gələndir ən gözəl qalib. Bilirsiniz hansı illətdən Olub bir ismi Əl-Qalib, Olub üçün nəfsinə qalib, Əli ibni Əbu Talib, Olub üçün nəfsinə qalib, Əli ibni Əbu Talib. Allah bizləri də nəfsinə qalib gələnlərdən eləsin. Mən gözəl müqəddəs analarımıza təşəkkür edirəm, əllərindən ötürəm, qarşılarında baş əyirəm, buyuracaq. Təşəkkür edirəm, Hadis Əbuya, Allah razı olsun. Allah qələmdən qüvvət versin, çox sağ olun, minnətdarım. Allah ömür və bərəkət versin. Bəli, tədbirimiz davam edir. Sual edirlər. Ya Resulallah, bizə Əlidən danış. Peyğəmbər buyurur.